əziz qonaqlarım, daha doğrusu Göçək və Ağsaqqalın, balalarım, qudam, hamısı buradadır. Mən bir yubiliyar olaraq çox təşəkkür edirəm ki, belə bir süfrə başına yığışmışıq. Məni ağır əziz edirsiniz. Anırsınız, sanırsınız, təbrik edirsiniz. Mən də öz növbəmdə sizə can sağlığı arz edirəm. Ömrünüz uzun olsun, balalarınızı Allah xoşbəxt eləsin. Ağsaqqallıqda, ağrıçəklikdə həmişə var olasınız, başınızın üstündə olasınız. Mən bir demək istəyirəm ki, kiçik vaxtlarımda 75 yaş deyəndə mən heç ağlıma gələ bilmirdi ki, yəni elə bir şey də ola bilər, gələ bilmir. Ancaq mən bugün öz valideynlərimə, Allah onlara rəhmət eləsin, qanı qanı, ruhları şad eləsin, məkanların cənnət eləsin, elə bir ata-anam olubdur. Məni döydüklər, zəhmət çəkiliklər, təhsil almışam. Təhsilimdə Hafizə xanım, mənim məhdəbimin müəlliməm olubdur, həm məhdəbimin direktor olubdur. Mənə çox dayaq olubdur təhsil öyrənməkdə, dili öyrənməkdə, ali təhsil almaqda belə yardım, kömək olur. Həsən müəllim də mənim əziz qardaşımdır. Baxmayaraq ki, aramızda bir xeyli fərqimiz var, ancaq biz qardaşdan başqa həm də dost olmuşuq. Həmişə bir dayaq olmuşuq, mehriban olmuşuq, zarafat daşmışıq, deyib külmüşüq. Allah onun canı sağ eləsin, balalarım xoşbəxt eləsin. Nəhayət, mənim həyatım çox maraqlı, zəhmətli, bir də zəngin keçib. Yəni, təhsil alandan sonra geoloji işlər görmüşəm, neft axtarışında işləmişəm. Ondan sonra dövlət orqanlarında işləmişəm bir xeyli. Dövlət Dağ Təhlükəsi Nəzarət Komitəsinin 15 il inspektor işləmişəm. Naxçıvan Tikinti Materiallar Kombinatının, Kərpiş Zavodunun, daş kariyerlərinin müdiri olmuşam, işləmişəm. Nəhayət gəlib Bakıya çıxmışam. Bakıda da mənim qardaşım oğlu öz şirkətimə dəvət eləyib. Orada da xeyli müddət işləmişəm. Üzü ağ, zəhmət keş, yaxşı şirkətinin də oradan aralanmışam. Və nəhayət indi də Allah cehminin canını sağ eləsin, balalarım xoşbəxt eləsin, amin. Yolun açıq eləsin, amin. Xətadan bələdən hifz eləsin. Bu tayfanın da başının üstündən əysi eləməsin. İndi də Hafiz bacım oğlu var, onda bir şirkəti var, Lombard. Orada çəkib yanına, orada işləyirəm. Çox gözəl işdir, maraqlı işdir, hər gün öz nəqliyyatımdan gedirəm, işim görürəm, gəlirəm, rahatam. Yəni, mən bugünkü günümdə bu işlərimdən çox razıyam. Amma ailə həyatı qurandan sonra həyatımızda müxtəlif çətinliklər olur. Nətər demək, ilk övladımı itirmişəm, sındırıb mənə, ancaq yıxılmamışam, tutulmuşam. Sonra gəlibdi, həyat gətirib çıxadı o yerə, həyat yoldaşımı itirmişəm. Allah rəhmət eləsin. Allah ona rəhmət eləsin. Bizə çox gözəl çaşqalardı. Xanım olubdu. Bu gözəlliklər görəndə. Onun gözəl balaları var, deyir. O ata xoşbəxtdir ki, onun qız övladları var. Mən də o qızlarımla fəxr eləyirəm. Allah qasına da rəhmət eləsin, o da çox cavan getdi, o da sındırdı, ancaq toparlaya bildi özümüzü. Özümüzü toparladıq, həyat davam eləyir. Hər iki qızımı, Elnarəni də,
Rüyanı da çok sevirəm, çok istəyirəm. Onların balalarım da, Əryanı da, Aytanı da, Əlini da, Ramilanı da, İlnarənin oğlu, Məhəmmədi da, Asyanı da, dedim. Çok istəyirəm, onlar Allah xoşbəxt eləsin, yolların açıq eləsin, gələcəklərin parlaq eləsin. Mənim bir övladım da Mikaildir, ona sığınmışam. Onun da gözəl bir xanımı var, Ramilə xanım. İki dənə övladı var, biri 5 yaşında, Atabəy. Biri də mənim küçük övladımın adını vermişik, Rüstəmdir. De, orada oynayırlar Rüstəm. Yaşayıram bir yerdə. Orada oynayırlar. Çox gözəl keçir həyat, maraqlı keçir. Yəni bu yaşımda mənim belə bir vəziyyətə düşməyim və nail olmağım. Maddi imkanlarımız yaxşıdır, əziyyət çəkmirik. Çox yaxşıdır. Mən bütün əzizlərimə can sağlığı arz edirəm. Bütün ölənlərimizə də rəhmət diləyirəm. Onların qabirləri nurla dolsun, məkanlarda cənnət olsun. Mikail balamın Allah canı sağ eləsin, komşumun yanında. Allahdan da hər gün arzum odur ki, Allah mənə bir belə ömür verib, yaşayıb gəlmişəm, marazı dəyirəm. Bundan sonra nə ömür verəcək, onu da sap sağlam versin. Başa vurum ömrümü. Əli balam da əsgərlikdən gəlibdir, Allah onun canını da sağ eləsin, təzəlikdə bir yüngülvari iş də tapsın, öz əli, öz yüzü olsun, anasına dayaq olsun, bazılarına dayaq olsun, gələ onu çox yaxşı görün mən, istəyirəm ki, inşallah düzələrdir. İnşallah. Mən bir daha yenə Zeyma təşəkkür edirəm ki, əli üstümüzdə olub. Nətər, biz onu dayaq bilmişik, həmişə sökənmişik, getmişik, balalarımız da ali təhsil alır, yanında işləyir. Bizim üçün çox xoşdur. Belə Allah hamısı üçün canı sağ eləsin, Allah bu qudamın da canı sağ eləsin, Elgiz qudamı. Ömrü uzun olsun, gəlib feyziyalı edib bizim. Hamıza təşəkkür edirəm, rəhmət çəkəm. Halal xoşum, təbriklər, 100 yaşayasan, inşallah.